bu videoda biz Refresh'inki basic kamgrajı alabını eləyəcəyik. Başlayaq. Bizdən tələb budur ki, bütün rutularda rutur 1-dən 10-a qədər, yəni burada 10 rutur var. Bütün rutularda 151.0.0 və 155.0.0 şəbəkələri üçün Refresh'ini iki aktivləşdirək. Okey, aktivləşdirək. Bizdə bütün rutular burada var. Rutur 1, rutur 2, rutur 3, rutur 4, rutur 5, rutur 6, rutur 7, rutur 8, rutur 9, rutur 10. Bütün rutularda Refresh'ini iki aktivləşdirək. 151.0.0, 155.0.0. 151.0.1.0.0 bütün rutuların loop bucket'ıdır. 155 isə onlar arasında olan prefikslərdir. Məsəl üçün, rutur 1-də Show IP interface prefer deyəndə görürük ki, 155.1 bunun bir dənə transit network'udur 155'de. Ama 151 ise bunun loopback interface'dir. Ona göre de bütün rutulara giririk. Yazma refactor etmeliyik. Show IP protokoldan baxabilirik ki, Show IP protokol baxaq görək heç bir protokol işləmir. Router RIP Network nə? 155.1.0.0 və 151.0.0. Verification 2 aktivləşdirəcək və autosummary disable eləyəcək. Versiya 2 no autosummary. Show run bizdə section var. Bir belə tutur ki router 3 Rutur 3 dedi. Rutur 3, Rutur 3, Rutur 4. Rutur 5. Rutur 6. Rutur 8 Rutur 9 Rutur 10 Ve bütün rutularda mən Refresh'ini aktivləşdirdim. Autosummary'ni disable elədim. Və indi bütün bunları verify eləyəcək. Bunu verify edək, etdik bütün rutularda. Məsəl üçün, rutur 1-də show IP root. Gör ki, rip rootlar artıq gəldi, çatdı bura. Budur ki, show IP root. Show IP root. Rip rootlara gəlib bura, rutur 5-də. Show IP root. Rutur 5-də de rootlar var burada. Rutur 10-da. Rutur 10-da da var. Deməli, əlaqəni yoxlamaq üçün biz bütün rutuları bir-birinə ping atmalıyıq. Bunu birləşdirmək üçün bizdə bir skript var. Skript yazırıq. Məsəl üçün, rutur 10-da məsəl üçün, rutur 1-in loopback-ı var. 151.1.1 və rutur 1 rutur 10 rutur 1-in loopback-ını görür. Və rutur 2-nin loopback-ını da görür. Biz belə ping atmaqdansa ping məsəl üçün 151.1.1 və 151.2 yazırıq nə? TCLSH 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 nə yazırıq burada?
Yazacak for each mesela çünkü for each'ten sonra bir de variable koyuruz. Bir de variable mesela çünkü adres koyabiliriz. Burada mesela çünkü koyarım IP'ler. Yazacak mesela çünkü 150 1 1 1 150 1 2 2 150 1 3 3 150 1 4 4 böyle. Sonra bunu bağlayıram böyle ping ve IP. Enter. Görük ki bu TCL script işledi. Running TCL. Mesela çünkü bende böyle bir hazır TCL scripti var. Hansı ki əlaqələri yoxluyor. Enter. Əlaqə var router 1-də. Router 10-da gördük ki, router əlaqə var. Router 1-də. Router 1 router 2-nin loopback-ini görmür. Niyə? Bizdə router 1 router 2-nin loopback-ini görmür. Niyə? Gəlin router 2-dən yoxlayaq. Router 4-ü də görmür. Router 2-yə baxaq. Bunları görür ya yox. Router 2-də router 1-i görmür. Router 3 bizde router 2'ni görmüş. Router 5 görecek hamısını. Router yok. Router 4 hamısını görür. Router 6 görmür. Niye? Router 1, Router 2'ni niye görmür? Router 1 fikir verdik ki burada Router 2'ni görmür ve Router 4'ü de görmür. Router 1, Router 2, Router 4'ü görmür. Niye? Router 1, Router 2, Router 4'ü Router 5 vasıtasıyla görecek. Yani hub vasıtasıyla. Router 5 bakak Router 4'ü görür ya yok. Pro IP root RIP 151.44 görür. 2'ni de görür. Alaka var. Ping mesela için 151.22 alaka var. Niye? Çünkü split horizon'a göre. 1-2 distance vektorlarda loop'un karşısında olduğu için split horizon var. Hansı ki eğer bizde alaka necədir hal-hazırda? Bizde alaka belədir. Bizde alaka bunlar spoktu, qoşulublar router 5'e. Bu da spoktu. Bu da spoktu, bu da spoktu. Qoşulublar 5'e. Router 1'de router 2'nin loopback'ı yoxdur. Niye? Çünkü router 2 öz loopback'ını deyir router 5'e. Düzdür. Router 5 ise qaytarmır bu interfejden. Niye? Çünkü split horizon rule'u belədir. Split horizon belə implementing işləyir ki, eyni interfejden aldığım rootları həmin interfejden geri qaytarmıram. Bizdə ARP GIF işlədəndə DMP hub and spoke topologiyasında hub interfeysində biz split horizon-ı söndürməliyik. Məsəl üçün router 5-də show IP interface tunnel 0 include məsəl üçün split horizon enabled. Ona görə də biz nə edirik? Interface bundan qabaq router 1-ə baxaq məsəl üçün. Show IP root. Show IP root. Show IP root 151.44 yoxdur. Show IP safe 151.44 no root. Default root da yoxdur. Yoxdur. Ona görə biz nə edirik? Router 5-də yazırıq interface tunnel 0 no split horizon. No split horizon. İndi yoxlayaq. Belə split horizon is enabled. Yox, mən söndürmədim. Interface tunnel split horizon. No IP split horizon. İndi split horizon disabled. Split horizon disabled və router 1-də indi görür ki, tunel vasitəsilə gedir və skripti təzədən biz qoşsaq görər ki, əlaqə var.
ve lavaga var. Okey, bu tatlı ettik. Növbəti taskımız bizdə Refusion'daki Authentication. Bu task bizdə nə istəyir? Task bizdə Router 2 Authentication tunel interfeyslərdə Router 2-də Refusion'daki Authentication qur. Yəni biz nə edəcəyik? Biz Router 1, Router 2, Router 3, Router 4, Router 5-də tunel interfeysləri vasitəsilə Refusion'daki Authentication qurulacaq. MD5 key number 1 password cisco-dan istifadə edəcəyik və all spoklar should be learned with router 5. Router 5-dən öyrənməlidir. Amma router 1 ilə router 6 arasında isə mən clear text authentication-dan istifadə edəcəm. Yəni RIP bizdə həm clear text, həm də MD5 authentication dəstəklədiyi üçün mən router 1, router 2, router 3, router 4, router 5 arasında MD5 authentication, router 1 ilə router 6 arasında clear text authentication quracaq. Bizim konfiglərimiz var burada routerlarda. Mən bunları silməyəcəm çünki bunlar artıq bizə mane olmur. Authentication quranda router 1, router 2, router 3 artıq alacaqlar. Məsələn, router 1-də indi show IP root rip öyrənir, amma indi authentication quracağam, bu rip düşəcək. Okay. Bizdə nə var? Bizə baxıb burada bizdə nə var? Gəlin router 5-də qurum. Birinci router 5-də quraq. Birinci keyin quraq, hansı ki keyinə keyin quraq. Keyin adı nə olsun? Keyin adı olsun. RIP keyin içində nə yazırıq? Key yazırıq. K1 sözcüyüm. K1 key string. İndi bu key string də həqiqətən keyin olduğudur. Yəni biz bir keyin yaratdıq. Birinci biz nə edirik? Birinci biz keyin yaratdıq. Adını RIP qoyduq. Sonra keyin içində biz müxtəlif keylər yarada bilərik. Bir K1 yaratdıq. Və K1-in içində də key string. O key stringdən sonra biz həqiqətən də bizim passwordumuz budur. Key stringdən sonra. Key stringdən sonra nə qururuq? Bizdə burada tələb var ki, password Cisco olsun. Okay? Böyük hərflərlə Cisco. Böyük hərflərlə Cisco, enter. Key string yaratdıq. Bunu show run section key yazaq. Məsəl üçün key. Biz bunu bütün rutullarda vuraq. Router 5-də var. Router 1. Router 1-də də bunu bıraq. Vurduq. Router 2. Router 2-də də global config rejimini vurduq. Case chain-i. Router 3. Vurduq. Router 4. Router 4-də sonuncu. Router 4-də də paste etdik. Sonra bizdə nə var? Router 4-də də paste etdik. Bizdə sonra nə var? MD5 authentication all spok children okay. Bütün spoklar router 1 router 5 nə edirik biz? Show run interface tunnel for okay, biz nə edirik? Daxil oluruq interface tunnel for yazırıq IP RIP authentication mode MD5 enter. Artıq bizdə RIP table-dan düşməlidir. Məsəl üçün router 1-də show IP root yox, clear IP root show IP root hələ var. Bizdə nə? Router 5 IP RIP authentication keychain RIP keychain adını qoyuruq, enter vururuq.
mesele de bu şu run interface to nail score. Bu komandoları götürdü. IP rebound keychain define, IP rebound keychain rip. Show keychain mesela. Show keychain. Tek Cisco bu ne böyle? Bunu buraya düşmeyelim. Keychain 1, key 1, keystring. Aha burada dikkatli olun. Çok burada vacip mesele var. Fikir verin. Keystring bizde boşluğu götürür. Fikir verin. Burada boşluğu götürmüştü. Bu da bizde problem yaratabilir gelecekte. Trump bu böyle CCI'nin tanısı aldı. Burada boşluk olan da bu kabul edilir bunu. Fikir verin. Ben boşluğu sildim. Daha olmadı. Mesela şu IP root. Bu niye silmedi? Şu IP root. Kendim bilerek. Demek interface tunel 0 shut. Şu IP root. Interface tunel indirdiğim her adet JSON var. Ona göre clear IP root edirəm. Ondan sonra show IP root edirəm. Yine de var. Yine de var. Neyik? Aha, başkasından alır. Show run section rip. Yalnız tunel interface aktif edemeliyim ben. Ona göre de ne indirəm? Interface router rip network bu no network bu. Mesela şimdi show IP root. Kırabilir. Okay, gittim. Konuştum. Interface tunel 0. Moşat. Okay. Şu IP root. Okay. Şimdi şu IP protokol. Ripans interface aktifdi. Şu IP root. Okay. Şu run interface tunel 0. Şu run key bizde section rip. Bizde router rip 155 101. Debug IP rip. Rip temizliği. Niye? Çünkü biz orada authentication kurmuşuz ona göre. Sizi ben router 5'ten hiç de öğrenmir ama o interfacelerden öğrenir. Ben bunu da bağlı bitirmemiş ama. Onu da bakalım eləyək, onu da bakalım eləyək, show IP root. Fikir verin router 5'ten öğrenmeyin. Niye router 5'ten konuşu değil? Niye? Çünkü burada authentication kurmamışız. Bunu authentication kurak. Interface tunel 0 IP rip authentication mod MD5 MD5 IP rip authentication keychain rip show keychain show keychain. Bunda yoktu. Show IP root. Rip. Bir router 5'ten adı o yani. Okay, router 1 ile router 5 arasında authentication kurulup bizde talep neydi? Bunu kur. MD5 et. Router 5'ten alsınlar. Okay, router 1'de ettim. Router 2'de.
Mesela Router 2'de şöyle Router. Router 5'ten yoktu. Ona göre Interface Tunnel 0 IP Rip Authentication Mode MP5 IP Rip Authentication Key String Rip Indico IP Root. Niye? Niye? Çok NPM yaptı. 155.0.5'i görür. Görür. Show IP root. Show keychain. Cisco. Show RAM. Show RAM interface tunel 0. Modem de ve keychain rip. Keychain rip. Show IP root. Okey, öğrendim. İşledim. Budur ki işte router 3. Interface Tunnel 0 IP RIP Authentication Authentication MD5 Authentication Mode MD5 IP RIP Authentication Keychain RIP Yok Keychain RIP Interface Tunnel 0 Okay Pirut. Beşten öğrendi. Otur dört. Interface tunnel zero IP rip authentication mode mode MD5 IP rip authentication keychain rip. Otur dört. Şöyle pirut. Gör ki bizde Nurtur 5'ten alıp geçiyor. Bu bir rutları hemen etmeye ihtiyaç yoktu ama edek çünkü biz şişeyde etmek lazım. Interface tunnel IP Authentication IP Reputation mod ne? Niye? Niye? Mod 5 IP Reputation Keychain Niye benim interface'im düştü? Rekursif routing yarandı. Dimpimli kalkmaz. Router altı hardadır. Şuradan interface tunel yazıyor. Router altı da olsa olmamalı. Router altı, router birinden ezene segmenti vasıtasıyla rip kurmalıdır. Okay. Böyle. Router 6, Router 7, Router 8 bile lazım değil. Bunlar bile lazım değil. Niye? Çünkü bana Router 1 Okey. 8 de lazım değilsen Router 9 sen de lazım değilsen Router 10 sen de lazım değilsen Router 6 okay.
İşte yine aramızda router 6 ile router 1 arasında. Show IP interface brief. Router 6 ile router 1 arasında Ethernet 146. interface'di. 146 router 6 ve router 1. Neyden ben ya da bir key string yaratmalıyım. Key chain yaratık. Rip 2 gerek bunun. Key 1. Key string. Ne? Key string bizde talep. CCI olmasın. Sizim. Ay. Sonra bizde section. Show key chain. Show key chain. Key chain. Valid. Valid. Cisco CCI. Ki benim bu CCI boşluğu kabul edildi. Burada ihtiyat olma lazım. Show IP root rip. Ne demeliyim ben? Show run section rip. To show IP interface brief. Bütün interfaceleri söndürüyorum. Bu taraflardan shot show IP interface brief interface ve router 6 ama router 1'e öğrenir. Şimdi ben authenticator router 1'e vuranda artık buraya alaka düşecek. IP rip authentication mode text. Verin. Flash olduğu bütün root table flash olur. Şu IP router'ın yanında artık rip'i görürüm. Ben indi. Invalid authentication. Nidrem ben dahil olurum. Inter. Duşu. Rip. Interface 146 idi. 146 IP rip authentication tek.
Every authentication mod text IP rip authentication authentication key chain rip key rip key true IP root IP root true IP root true IP root true IP root okay işledim okay bu taskımız bela. Bu videonun bu kadar. Nöbeti videoda devam edecek. Sağ olun.